Sentyabrın 5-nə olan xəbərləri, bazara necə təsir göstərməsindən söhbət açarıq sizə. Ümumiyyətlə, həm texniki analizə, həm fundamental analizə üstünlüyü vermək lazımdır. Yəni, bir çox treyderlər var ki, ancaq fundamental analizə nəzər salır, ancaq xəbərlərlə işləyirlər. Yəni, gün ərzində 3, 4, 5 xəbər olanda, yəni, ayrı-ayrı dövlətlərdə xəbər çıxanda bu xəbərlərə nəzərən bazarda hərəkətlər edirlər. Elə treyderlər ümumiyyətlə xəbərlərlə işləməyi bacarmırlar. Ancaq texniki faktorlara, texniki qrafika əsasında texniki analizə üstünlük verirlər. Ayrı treyderlər var ki, ümumiyyətlə nə texniki analizə, nə fundamental analizlərə nəzər salmayan, sadəcə şamların, qrafikdə şamların qalxışına nəzərən alırlar, düşüşünə əsasən satırlar. Yəni, qeyd etmək istədim ki, həm texniki analizdən, həm fundamental analizdən işləmək istəyirsinizsə, çətinlik çəkirsinizsə, ümumiyyətlə bunu sırf peşəkar səviyyədə öyrənmək istəyirsinizsə, yəni Azərbaycanda yeganə şirkət olaraq, yəni Inform şirkətinə yaxınlaşın, yəni burada sizə tam aydın şəkildə sizə öyrədərik, yəni izahını verərik sizə. Yəni, təbii ki, bu bazarda həm texniki analizə, həm də fundamental analizin önəmi çoxdur. Məsələn, elə xəbərlər var ki, xəbərlər çıxandan sonra proqnozla faktiki göstərici arasında və yaxud da ki, əvvəlki göstərici arasında fərqlər olduğundan treyderləri çaş-baş salır. Yəni, buna qətiyyən çaşmaq lazım deyil. Sadəcə əvvəlki göstərici və faktiki göstəriciləri nəzərən, yəni proqnozları da nəzərə alıb bazarda hərəkət etmək lazımdır. Bir də ki, qeyd etmək istədim ki, istənilən bir xəbər çıxanda, məsələn, deyək ki, bugün sentyabr ayının 5-də çıxan xəbər, deyək ki, Avrazonada çıxan xəbərə diqqətli fikir verin. Xəbərdən qabaq dünənin maksimum və minimum nöqtələrinə support rezistans xətlərini təyin edin, deyək ki, müqavimət dəstək xətləri və əsasən də xəbərlərdən qabaq müqavimət dəstək xətlərinin təyin edilməsi yəni çox vacibdir. Təbii, diqqətlə fikir verin qrafika, yəni müqavimət dəstək xətləri bir olmur. Yəni ki, müqavimət xətləri 2, 3, 4 ola bilər, eyni ilə dəstək xətləri bulanır. Hər müqavimət dəstək xətləri, yəni ki, bu xətləri müəyyən edəndən sonra bazarın hərəkətinə baxın. Yəni, bir də qeyd etmək istəyirəm ki, əgər Avropada xəbərlər yaxşı çıxmasa, Evronun aşağı gəlməyə ehtimalı təbii ki, çoxdur. Bu aşağı gələndə birinci dəstək xəttini kəsərsə, siz gözləməlisiniz ikinci təsdiq edici şamı. Təbii ki, bu yeganə olaraq mənim nəzəriyyəm əsasında ikinci təsdiq edici şam əvvəlki şamın minimum nöqtəsindən 6-7 punkt vurandan sonra təbii ki, sələməyyətlərə siqnal var. Əks istiqamətdə isə xəbər yaxşı çıxarsa euro-dollardan, yəni euro-dolların birinci müqavimət xəttini yuxarı kəsərsə, ikinci təsdiq edici şamın, yəni əvvəlki şamın maksimum nöqtəsindən 6-7 punkt yuxarı vurarsa, bay əməliyyatlarına siqnal ola bilər. Amma bir şərt də var ki, elə vaxt olur ki, xəbərlərdə qiymət müqavimət xəttindən yaxında, yəni müqavimət xəttinə yaxın olarsa xəbər çıxandan sonra iti sürətlə müqavimət xəttini yuxarı kəsərsə 10-15 bundan sonra bay əməliyyatlarını yerləşdirmək olar. Yəni ikinci təsdiq edici şama ehtiyac yoxdur. Eləcə də yəni əks halda qiymət support xəttinə yaxınlaşarsa, xəbərlərdə qiymət deyək ki, iti sürətlə support xəttini, dəstək xəttini aşağı kəsərsə, ikinci təsdiq edici şama ehtiyac yoxdur. Qiymət deyək ki, dəstək xəttini iti sürətlə 10-15 punkt aşağı kəsərsə, yəni sell əməliyyatlarına, satış əməliyyatlarına siqnalı yerləşdirə bilərsiniz. Sadəcə olaraq burada 15, 20, 25 punkt take profit, yəni dərhal yerləşdirmək lazımdır. Nə üçün? Çünki burada qiymət iti sürətlə aşağı gəlir və yaxud da yuxarı gedəndən sonra açıq oxlar yaradır, yəni əks istiqamətdə qayıda bilər. Ümumiyyətlə, belə baxanda bir də nəzərinizə çatdırım ki, həm fundamental analizdən, həm texniki analizdən istəyirsinizsə, sırf profesional dərəcədə, peşəkar dərəcədə, yəni ki, mükəmməl dərəcədə öyrənmək istəyirsinizsə, Azərbaycanda yeganə ünvan olaraq Inform şirkətinə yaxınlaşın. Burada biz sizi yetərincə təsirləndirib, bunları sizə izah edirik. Diqqət çəkir, çox sağ olun.